Özümü çox məsum və çox zəif hiss edirəm səni gördükdə. Sanki özgür, amma qərib ətəkdəyəm. Çox istərəm sənə nələrsə söylüyüm, gözlərinə baxa-baxa varlığını duyum. Amma səni gördükdə nədənsə dilim ağzım tutulur. Hər gün, hər an ağlımdasan, sənli öz sevgi dünyamı kəşf edirəm. Səni gördükdə isə sanki uşaq kimiyəm, axmaqlıq edirəm kimi, sanki yaşadığım bütün bu aləm ötəri xəyal tək. Sənli sənsiz qoçaq, cəsarətli bir aşiq kimiyəm. Amma sənlə qarşı-qarşıya gəldikdə, istər təsadüf nəticəsində bir çevrədə olsaq da, özümü payızın çılpaq ağacı kimi hiss edirəm. Nə qədər də çalışsam ki, bu sevgini tamamlayım, alınmır. Deyir, sən öz təşəbbüsünü yaşa, gör gerçəklik sənə nə bəxş edir. Nə qədər də zəngin olsa təbiət, bəzən quraqlıq tüğyan edir. Mənimi hədəf seçdi bu quraqlıq. Dəryalar, bağlar ətrafında, yar. Dəryalar, bağlar ətrafında, yar.